Bütün izleyiciler selamlayıram. İnşallah konaklarımız var, gazilerimiz var. Elmar ofçuluk dünyasından. Silah almağa gəliblər, tir almağa gəliblər. İntihası ki, Elmar müəllimin bir təşəffüsü oldu ki, biz sizə şəxsən hədiyə eləyəcük. Çünki bizim sizin qarşımıza borcumuz var. Mənim üçün də çox gözəl bir şey oldu bu. Biz şəxsən şəhidlərimizin ruhu qarşısında baş əyirik və qazilərimizin qarşısında baş əyirik. Allah Taala bütün şəhidlərimizə rəhmət eləsin və qazilərimizə can sağlığı versin inşallah. Onsuz da bu kiçik bir hədiyədir. Biz heç vaxt onların borcundan çıxa bilməyəcük. Elmar müəllimə də təşəkkür edirik ki, yəni dəfələr də bu hədiyələri təqdim edib və dəstək göstərdim onlara. Bu səfər də bu təşəbbüsü yerinə yetirdi inşallah. Çox adam düşünəcək ki, bu reklamdır, reklam xarakterli. Xeyr, xeyr, reklam deyil. Şəxsən təsadüfən mən bu mağazına gəldim və bu belə deyə bu halla rastlaşdım. Soruşdum Amil qardaşıma, Elmar qardaşıma soruşdum, bəs nədir beləsinə? Dedi belə-belə. Dedim xahiş edirəm, sizdən bir şey xahiş edirəm, icazə verin çəkin bunu. Bilirsiniz nəyə görə? Çünki biz yalnız nə qədər hədiyyə versək də, nə qədər çalışırıq onlara nəsə bir köməklik göstərsək də, biz yenə də onlara borcluyuq. Mən bütün mağazinləri, bütün dostları, bütün yoldaşları dəvət edirəm ki, belə bir təşəbbüsə siz də qoşulun. Siz də qoşulun. Bəlkə bizim belə deyək də, hardasa biz də düşünək ki, biz qazilərimiz üçün nəsə elədik. Bizim üçün, bizim övladlarımız üçün, bizim torpağımız üçün, bizim xalqımız üçün elədiklərin, yenə deyirəm, biz onlara belə deyək də, illərdən biz çalışdıq da onlara qaytara bilmərik. İnşallah indi görək Elmar müəllimin təşəbbüsü nədir, mən də izləyəcəm və çəkib sizə təqdim eləyəcəm inşallah. Əziz izləyicilər, mən Amir, hər birinizi salamlayıram. Hər birinizə qarşıdan gələn yeni münasibəti ilə səmimi qəlbdən, ürəkdən təbrik edirəm. İnşallah yeni üçün kampaniyalarımız hazırlanır. Ayın 10-dan sonra kampaniyalara start verəcəyik. Hər birimiz izləyir. Göyçay rayonundan bir iki gün qonaqlarımız gəlmişdi. Duran qardaşımızı və Vasif qardaşımız. Elmar Ofçuluğa gəlmişdiniz. Qardaş, tir almaq üçün Elmar müəllimin təşəbbüsü ilə sizə Elmar Ofçuluğ adından bir dənə tir hədiyyə olundu. Sizin qarşınızda Elmar Ofçuluğ olaraq bir başa yedik biz qardaş. Siz çox əziyyət çəkmişsiniz. Sizin qisminizdə qazi qardaşlarımız, veteran qardaşlarımız çoxdur. Onlar üçün də Elmar Ofçuluğdan hədiyyələrimiz var. Həmişə onların qarşısında durmaq bizim borcumuzdur. Biz də buradan səslənirik, digər mağazin işlədənlər deyəmi, ticarət işinə məşğul olanlar deyəmi, hamısının borcudur. Qardaş, həqiqətən əziyyət çəkmişsiniz. Bizim yolumuzda, bizim də borcumuz odur ki, sizin qayğınızı durmaq. Elmar Ofçuluq adından da yenə də hər birinizə minnətdarlığımı bildirirəm ki, əziyyət çəkmişsiniz qardaş. Elmar Ofçuluqdan da Elmar müəllim sizə bir dənə tip hədiyyə verir. Ola bilsin orada kommentlərdə o qədər nazərli insanlar var ki, yazarlar ki, bəlkə videolarında da yox. Həqiqətən də özü təqdim edir qardaş, özün danışına bilsinlər. Mən bura kir edin ama cəhəcəyə gəlmişdim ama sağ olsunlar. Bəli, qardaş bizə üz tutmuşdu kredit üçün Elmar Ofçuluqdan kreditlə silah almağa, tir almağa oxuda bitirib. Biz də Elmar Ofçuluq olaraq qardaşa Elmar müəllim təşəbbüsü ilə hədiyə vermiş. Hadsa markalı tirdir. Xeyirli uğurlu olsun. Digər qardaşımız üçün də hədiyəmiz var, inşallah. O da təqdim edəcəyik. Üç qardaş tanıyanlar özləri görəcək. Özlərindən soruşa bilərlər ki, bu həqiqətdir yoxsa bir çəkiliş naminə mi var? Yox, bu həqiqətdir, yalan söhbət olur. Biz Göyçədə həqiqətən gəlmişik kreditlə tir almağa. Qardaşlar sağ olsunlar, bizə hədiyə etdilər. Çox sağ olsunlar, təşəkkür edirik. Bəli, bu borcumuzdur bizim. Siz bizim üçün əziyyət çəkmişsiniz. Biz də sizə borcluyuq, siz üçün əziyyət çəkmişsiniz. Həmişə qayğılı çəkmək bizim borcumuzdur. Allah xeyir üzrə versin, qardaş. Xeyirli uğurlu olsun. Nə vaxtı desəz, Elmar Ofçuluq olaraq qonağımız. Siz də nə vaxt gəldik, Göyçədə qonağımız. Sağ olun, qardaş. Allah xeyir üzrə versin. Allah sizdən razı olsun. Əziyyət çəkməyin. Çox sağ olun. Təşəkkür.